Bugün bayram yok. Bak bugün tüm akşamı ne diyor. Tüm akşamı ama hemşe bugün ben yenil geçirdim. Bugün eminsiz. Yenil yok tüm akşamı geçirdim. Balamın tüm akşamı geçirdim. Gözüm kapıdadır. Diyelim kapı düğüler belki. Gün yenil günü bana tebrik ederken hemen gelmişim. Cahit Hanım. Diyelim hiç olmasa emin bir balaca körpen kalardı. Alıp kucaklayayım sen yığardım. Öyle isteyelim bir defa kucaklayayım. Mevkem iyiliğim balama. Hem sözden hoşladı yeni yıl bayramıydı. Demek yeni bayramında biz gedirdik dostları, sinif yoldaşları hamımız bir yerde ki eminim ülkeden işten çıksın. Çünkü yeni yıl günü maşınları insanlar yani deyilir ki yeni ilə təmiz girsin. Həmişə emin gözlürdük geziyə kimi. Elə olurdu ki, heç gedib sata bilmirdik nəyəsə. Deyirdim ki, emin tez elə, de tez elə. Deyir, de, gedəndə şəhərə kişinin gərək cibində pul olsun da. Həmişə de işlədi, heç vaxtı dostundan, ailəsində, heç vaxtı əsirgəməzdi də. Çox əl açıq, ürək yumuşaq uşaq. Derdim ki orada diş dur. O videoda ha. Derdim diş dur deyir, su yok deyir, burada diş durma. Partadan var balaca olur, var yekədə adam sirkəlir. Onu yandırıb xəbə atır da ayağımızın altına. Tahta dağılırdı da, indi qorxurduq. İndi hamı kim deyirsin ki, emin sən eləmisən da. İndi hərəmiz şey eləmirdik, hamı şübhədə qalırdı. Kuruqda şüphelendiğimiz adamlar var ki, sən eləmişsin, üstüne düşürdük. Bu da qıraqda belə interesini görürdü. Deyil, belə görürdü. Mən darıxmağı ondan öyrənmişim. O yoxdur ki, mən darıxıram. Mən ama əslində darıxmaq nədir bilmirdim. Çox darıxmışım. Evinin kostümü idi.